Konstitusiya və suverenlik ili çərçivəsində Ümumilli lider Heydər Əliyev Azərbaycan Respublikası Konstitusiyasının banisidir mövzusunda Sumqayıt Şəhər Bayraq Muzeyində tədbir keçirilib. Tədbir Sumqayıt Şəhər İcra Hakimiyyətinin və Sumqayıt Tibb Mərkəzinin birgə təşkilatçılığı ilə reallaşdırılıb. Öncə iştirakçılara muzey və eksponatlar haqqında məlumat verilib. Qeyd olunub ki, binanın inşasına 2017-ci ilin fevralında başlanılıb və sentyabr ayında tikinti işləri başa çatdırılıb. Ümumi ərazisi 10.000 kvadrat metr olan muzeyin 3 mərtəbəli binasında 2 sərgi zalı, inzibati və yardımçı otaqlar yaradılıb. Sərgi zallarında 6 bölmə fəaliyyət göstərir. Burada Azərbaycan xanlıqlar dövrünün xəritəsi, bayraqları, orta əsrlərə aid döyüşçüləri əks etdirən manekenlər nümayiş olunur. Muzeyin eksponatları arasında 19-cu əsr Azərbaycan şəhərlərinin gerbləri, qədim metal sikkələr, kağız pullar, Azərbaycan Xalq Cümhuriyyəti dövrünə aid sənədlər, keçmiş Azərbaycan SSR-nin və müstəqil Azərbaycan Respublikasının konstitusiyaları, gerblər, bayraqlar var. Ekspozisiyalarda müxtəlif illərə aid poçt markaları, orden və medallar da nümayiş olunur. Tədbirdə Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının müavini Ülviyə Müzəffərova Ümumilli lider Heydər Əliyevin hüquqi dövlət quruculuğundakı müstəsna xidmətlərindən danışıb. Bildirilib ki, 1995-ci ildə ümumxalq səsverməsi ilə qəbul olunan Azərbaycan Respublikası Konstitusiyası ölkəmizin hüquqi, siyasi və ictimai həyatında yeni mərhələnin əsasını qoyub. Bu mühüm sənədin hazırlanması və qəbulunda məhz Heydər Əliyevin rəhbərliyi həlledici rol oynayıb. Sumqayıt Tibb Mərkəzinin direktor müavini Ramin Qasımov diqqətə çatdırıb ki, Ulu Öndər Heydər Əliyevin konstitusiyanın hazırlanmasında, qəbul edilməsində gərgin liderlik əməyi və töhfəsi danılmazdır. Bu sahədə aparılan işlər bu gün də Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir və biz tarixi ədaləti bərpa etmiş azad və suveren ölkənin vətəndaşları olaraq 2025-ci ili Konstitusiya və suverenlik ili kimi qeyd edirik. 4 nömrəli Ailə Sağlamlıq Mərkəzinin baş həkimi Könül Feyzi bildirib ki, bu gün Azərbaycan öz xalqının humanizm ideyalarını, milli maraqlarını əsas tutaraq müstəqil şəkildə daxili və xarici siyasətini cəsarətlə həyata keçirir, regionda lider dövlət kimi öz sözünü deyir. Konstitusiyanın qəbulu müstəqillik tariximizin ən mühüm hadisələrindən biri olmaqla yanaşı, Ümumilli lider Heydər Əliyevin Azərbaycan dövlətçiliyi qarşısındakı böyük xidmətlərindən biridir deyə 7 nömrəli Ailə Sağlamlıq Mərkəzinin baş həkimi Vüsalə Cavadzadə əlavə edib. Tədbir diskusiya şəklində davam etdirilib. Elvin Qudratov, Şəmstan Fikrətli, Elbrus İsmailov, Bugün informasiya proqramı üçün.